Zagatala rayonu Yengiyan kənd sakini 42 yaşlı İsmailova Zalxa qədim qızının öldürülməsi barədə rayon prokurorluğuna məlumat daxil olub. Dərhal prokurorluq əməkdaşları məhkəmə tibbi ekspertinin iştirakı ilə hadisə yerinə və meyitə baxış keçirib, digər prosessual hərəkətlər yerinə yetirilib. Aparılmış araşdırmalarla zərər çəkmişin əri Fazil İsmailovun ailə məişət münasibətləri zəminində aralarında yaranmış münaqişə zamanı balta ilə xəsarətlər yetirərək Zalxa İsmailovanı qəsdən öldürməsinə əsaslı şübhələr müəyyən edilib. Faktla bağlı Zaqatala rayon prokurorluğunda cinayət işi başlanıb. Fazil İsmailov şübhəli şəxs qismində tutularaq istintaqa cəlb edilib. Hazırda cinayət işi üzrə zəruri istintaq tədbirləri həyata keçirilir.